Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə hər bir uşağın sevimlisi ev üsulu hot-doglar hazır edəcəyik. Hot-dog üçün gedən ərzaqları sizlərə sayım. Sosiska, yumurta, Holland pendiri, lavaşımız, suxari və yağdan istifadə edəcəyik. Əvvəlcədən lavaşımızı yaxşıca ortadan kəsirik. Gördüyünüz kimi uzunsa formada doğrayıb, üzərinə bir ədəd sosiska, biraz Holland pendiri əlavə edib yaxşıca bükürük. Burada yumurtalarını sındırırıq. Sonra üzərinə bir qaşıq çay qaşığı ilə duz, biraz istiyot, biraz da sarçuş əlavə edib qarışdırıram. Zövqünüzə görə də istəsəz artırıb azalda da bilərsiniz. Sonra isə hazırladığımız hot-dogları yumurtaya batırıb yaxşıca sonra suxariyə batırırıq. Əvvəlcədən tavanı isidib hot-dogları içərisinə qoyuruq, qızarsın. Bir üzü qızarandan sonra keçirdirik, çeviririk, o birisi üzünü də qızardırıq. Artıq hot-doglarım hazırdır. Gördüyünüz kimi hazırlayan hər kəsə nuş olsun. Belə videoların davamlı gəlməsini istəyirsinizsə, videolarımı bəyənməyi, zəng işarəsini açmağı və kanalıma abunə olmağı unutmayın. Kanalıma abunə olan, videolarımı bəyənən və zəng işarəsini açan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Hələlik.